Futbol üzeri Avrupa Şampiyonası'nın esas mükafatı olan Henri Delaunay Kubok'un Avrupa seyahati devam eder. Baş mükafat Roma ve Budapeşte'den sonra Bakı'ya gelir. Kubok artık Qobustan Dövlət Tarixi Bədii Qoruğu, İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu, Atəşşah Məbədi, Heydər Əliyev Mərkəzi və Bakı Olimpiyat Stadionunda olub. Henri Delaunay gün ərzində paytaxtın mərkəzi küçələrində yerli sakinlərə təqdim olunub. Turun əsas məqsədi ictimaiyyəti Kubokla tanış etmək və Avro 2020-nin həyəcanını Bakı küçələrinə yaymaqdır. Kuboku turnirin rəsmi maskotu, Skilzi və digər personajlar müşayiət edir. Baş mükafat Bakıdan sonra Danimarkanın paytaxtı Kopenhagenə yollanacaq. Uh-huh.